Xalq arasında qan zəhərlənməsi kimi tanınan sepsisin parasitamol ilə müalicə oluna biləcəyi aşkar edilib. Təcili müdaxilə edilmədikdə həyati təhlükə yaradır. Virus və bakteriyaların orqanizmdə çoxalması nəticəsində yaranan sepsis infeksiyanın ən ağır mərhələsidir. Amerika Birləşmiş Ştatları Milli Sağlamlıq İnstitutu tərəfindən dəstəklənən klinik sınaq vena daxili parasitamolun sepsisli xəstələrdə orqan zədələnməsi və ya kəskin respirator distress sindromu riskini azaltdığını aşkar etdi. Araşdırma Cəmə Elmi Tibb jurnalında dərc olunub. Amerika Birləşmiş Ştatındakı 40 akademik xəstəxanada sepsis və tənəffüs və ya qan dövranı disfunksiyası olan 447 nəfər arasında aparılan tədqiqat zamanı sübut edilib. Xəstələr 5 gün ərzində hər 6 saatdan bir vena daxili parasitamol və ya placebo qəbul etmək üçün 2 qrupa ayırıb. Daha sonra 28 gün ərzində xəstələrin sağlamlığı izlənilib. Tədqiqat sepsis və tənəffüs və ya qan dövranı pozuntusu olan xəstələrin parasitamol ilə müalicəsinin təhlükəsiz olduğunu, lakin bu göstəriciyə heç bir təsir olmadığını müəyyən etdi. Bununla belə dərman hələ də orqan zədələnməsi riski yüksək olan xəstələrə fayda verir. Parasitamol terapiyası sayəsində bu xəstələr daha az mexaniki ventilyasiyaya tələb edir. Üstəlik prosedurdan sonra müəyyən qədər ölüm riski hallarının da azalması qeydə alınıb.